Ölkəmizdə səfərdə olan Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondunun Mərkəzi və Şərqi Avropa Müstəqil Dövlətlər Birliyi üzrə regional direktoru Marie-Pierre Poirier'nin başçılıq etdiyi nümayəndə heyəti Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində olub. Görüşdə nazirliklə təşkilat arasında əməkdaşlığın gələcək inkişaf məsələləri müzakirə edilib. Azərbaycanda sosial xidmətlər sistemin təkmilləşdirilməsində, uşaq qayğı sistemində istatlar üzrə birgə tədbirlər planı icrasında, müvafiq təbəqələrdən olan uşaqlarla bağlı sosial reabilitasiya sisteminin dəstəklənməsində UNICEF ilə əməkdaşlığının uğurlu nəticələri var. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Üsmanov bildirdi ki, əldə olunan müsbət əməkdaşlıq təcrübəsi əsasında ötən il iyununda UNICEF-in Azərbaycan nümayəndəliyi ilə nazirlik arasında 2014-2015-ci illər üzrə birgə fəaliyyət planı imzalanıb. Hazırda bu sahədə fəaliyyətin təkmilləşdirilməsi üçün konkret yanaşma, monitorinq və qiymətləndirmə meyarlarını nəzərdə tutan strategiyanın hazırlanması işləri aparılır. BMT-nin Uşaq Fondunun Mərkəzi və Şərqi Avropa MDB üzrə regional direktoru Marie-Pierre Poirier Azərbaycanda uşaqların müdafiəsi sahəsində aparılan fəal dövlət siyasətini və bu sahədə fəaliyyətin qabaqcı dünya təcrübəsi əsasında təkmilləşdirilməsini təşkilat tərəfindən yüksək qiymətləndirildiyini dedi. Marie-Pierre Poirier Nazirliyi ilə UNICEF arasında birgə səmərəli fəaliyyətin gələcək əməkdaşlığın inkişafı üçün yaxşı əsas formalaşdırdığını diqqətə çatdırdı. Görüşdə Nazirliyin sosial sifarişləri üzrə sosial xidmətlər göstərməsi təcrübəsinin davam etdirilməsi, gələcəkdə əmək xidmətlərinin dairəsinin genişləndirilməsi, uşaqların dövlət internat evlərinə verilməsi halların qarşısında alınması sahəsində aparılan işlər, sosial xidmət standartlarının hazırlanması və tətbiqi məsələləri müzakirə olundu. Tura Qurbanov.